Beləliklə, son 2 gündə 12 hərbçimizin şəhid olduğu, 13-ünün isə yaralandığı cəbhənin Ağdam istiqamətində bu gecə baş verənləri Aynısın Qarabağ bürosundan Ramil İbrahimov izləyib. Ermənistan silahlı qüvvələri ötən gecə məhz cəbhənin bu istiqamətində, yəni Ağdamın işğal altındakı Güllüzə kəndi istiqamətində milli ordumuzun mövqeylərinə hücuma keçməyə cəhd göstərib. Gördüyünüz bu istiqamətdən durduğumuz yerdən Ermənistan silahlı qüvvələrinin mövqeylərinə məsafə 500 metrdən artıq deyil. Qarşı tərəfin kəşfiyyat diversiya qrupu cəbhə xəttini keçməyə çalışarkən milli ordumuzun cavab atəşi ilə qarşılaşıb. Kənd sakinlərindən aldığımız məlumata görə gecə saat 3-də başlayan atışma səhərə qədər davam edib. Atdıqları silahları bilmədi. Çox ağır səsli, ağır tipli raketlidimi, topudumu da oraları biz gecə görəmədik. Vəziyyət tam qarışmışdı burada. Sakinlər gecə saatlarında təmas xəttində yerləşən Təzəkən kəndinin də atışa məruz qaldığını deyir. Avtomatındakı gecədə saat 3-də də bu çıxdıq, baxdıq ki, atırlar, o işıq verən badrum var, yanım var, ondan da çox atdılar. Baş verən əməliyyatlar fonunda Ermənistan silahlı qüvvələri ağır itki verərək geri çəkilmək məcburiyyətində qalıb. Atışma zamanı ordumuz da 4 şəhid verib. Hərbi əməliyyatlar zamanı yaralanan 8 hərbisimiz təcili tibbi yardım maşınları ilə ərazidəki hospitala yerləşdirilib. Bugün saat 10 radələrində ərazidəki hərbi hospitaldan yaralı əsgərlərimiz helikopterlərlə paytaxta yola salınıb. Qarşı tərəf gizlətməyə çalışsa da əldə etdiyimiz məlumata görə Ermənistan silahlı qüvvələri gecə baş verən atışma zamanı onlarla hərbçisini itirib.